Müdafiə Nazirliyinin Şəxsi Heyət Baş İdarəsinin İdeoloji İş və Mənəvi Psixoloji Təminat İdarəsinin rəisi vəzifəsini icra edən General-Mayor Bəkir Orucov barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı təqdimata baxılıb. Bakı Hərbi Məhkəməsində keçirilən iclasda istintaq orqanının təqdimatı əsaslı hesab edilib. Qərara əsasən Bəkir Orucov barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, General-Mayor Bəkir Orucovun tərtər işi ilə bağlı şübhəli şəxs olduğu iddia olunur. General-Mayor bundan əvvəl Cəmşid Naxçıvanski adına hərbi liseyin rəisi olub.